Musiqi Xəzinəsi verilişinin növbət sayında sizləri xoş gördük. Həmişə olduğu kimi bugünkü verilişimiz yenə də canlı olaraq yayınlanmaqdadır. Həm Azərbaycan televiziyası, həm də radiosu ilə birbaşa yayınlanan bu verilişin, yəni bugünkü sayında biz sazımızı, sözümüzü sizlərə tanıtmaq məqsədi ilə efirə çıxırıq. Efirimiz canlı olduğu üçün bizlə birbaşa ünsiyyət qurmaq mümkündür. Bu baxımdan 510-86-32, bir daha təkrar eləyirəm, şəhər telefonu ilə 510-86-32 sayılı telefonla zəng eləyib əlaqə yaratmaq mümkündür. İnşallah həmişəki kimi verilişimiz çox canlı, səmimi, xoş ünsiyyət şəraitində keçəcək. Mən öncə qonağımızı sizə təqdim eləyim, daha sonra mövzumuza qayıdacaq. Qonağımız Ustad Aşıq Mais Gəncəlidir. Onu elə çox təqdim eləməyə də ehtiyac yoxdur. Ustadı Azərbaycanda sazı, sözü sevən hər kəs tanıyır. Ustad, xoş gəlmişsiniz. Bugünkü günümüz çox dəyərli bir mövzuya həsr olunubdur. Aşıq qəribə. Aşıq qərib sözünü iki mənada işlətmək mümkündür. Həm aşıq qərib dediyimiz zaman birbaşa aşıq qərib dastanı gözümüzün önünə gəlir, onunla bağlı olan bütün söz söhbət gözümüzün qabağına gəlir. Bir də aşıq qərib dediyimiz zaman elə bir ustad canlanır ki, bir aşıq qərib adında necə Qurbani kimi, Abbas Tufarqanlı kimi, Xəstə Qasım kimi, Dədə Ələsgər kimi bir ustad. Bir şəxsiyyət. Bir şəxsiyyət, yəni aşıq qərib. Aşıq Mais mənim üçün çox maraqlıdır. Ustadlardan sizə gələn bilgi nə şəkildədir? Bu aşıq qərib ümumiyyətlə yalnız elə dastan söz söhbətidir, yoxsa o da aşıqlar sırasında, yəni ustad aşıqlar sırasında olan və yaxud olmalı olan bir sənətkardır? Əvvəla, hər vaxtınız xeyir olsun. Mən də möhtərəm tamaşaçıları salamlayıram və bizim AzTV televiziyasına öz minnətdarlığımı bildirirəm ki, biz el sənətkarlarına, ustadlarına belə qiymət verirlər. Bəli, Məhərrəm müəllim, mən Allah rəhmət eləsin, 51 ildir bu sənətdəyəm, laf cavanlığımdan böyük ustadlar görmüşəm. Həmişə Dədə Ələsgərin adı çəkiləndə, dədəlik bizə qurbanıdan gəldi. Bəli, Dədə Qurbani. Dədə Qurbaniya da Dədə Qorqutdan gəldi. Bəli. Burada bir məsələ var ki, mən Təbrizdə də, Tehranda da, yəni İranda da, Azərbaycanda, Gürcüstanda olan məclislərdə, olan aşıqlarla da təməsdə olmuşam. Bir nəfər Təbrizdə mənə bir aqsaqqal aşıq yaxınlaşdı. Dedi, ustad dedi, sən böyük aşıqların yanında olubsan. Bu qəribin niyə adını demirlər? Mən maraqlandım, dedim ki, qəribin niyə adını demirlər? Dedi, elə hamısı qərif deyir. Bir dənə öz adını deyən yoxdur. Dedim, xeyr. Mən deyərəm, dedi, kimdir? Dedim, Rəsuldum onun adına. Bəli. Rəsul deyərdin adıma, Xızır yetdi imdadıma, şəxsənəm yanır odama, ana mən qəribəm qərib. Dedi, icazə ver, dedi, mən sənin, dedi, gözlərindən öpüm. Dedim, çox sağ olun. Yəni, əsl anadan gəlmə adı, anadan qoyma adı, rəsul olan, sonra təxəllüs olaraq aşıq qərib götürən bir ustaddır. Bəli, qərib adını Tiflis şəhərində şəxsənəmlə buğta olan vaxtı, inşallah ki, bu söhbətimiz olacaq. Qərif də divarqanını Abbas kimi, qurbanı kimi, Xəstə Qasım kimi, Əhərli Qasım kimi, Mərəddə Allah verdi kimi, Şəmkirli, Bozalqanlı Hüseyin kimi, Ələsgər kimi şəxsiyyətdir bu. Özü də badəli aşıqdır, yəni haqq aşıqıdır. Bəli, haqq aşıqıdır. Qərif haqq aşıqıdır, bəli, necə qurbanı divarqanını Abbas kimi haqq aşıqıdır. Bəli, haqq aşıqıdır. Bütün maniyələri dəf eləmək gücündə olan bir haqq aşıqıdır, bir tarixi şəxsiyyətdir. O baxımdan bizim kitablarımızda, aşıq ədəbiyyatından bağlı yerlərdə necə qurbanı ayrıca bir portret kimi, ədəbi şəxsiyyət kimi, tarixi şəxsiyyət kimi yer alırsa, məncə aşıq qərib deyini şəkildə yer almalıdır. Hətta ustad, mən bir üzr istəyirəm, bir söz deyirəm, mənə elə gəlir ki, biz Dədə Qorqudu da ayrıca ədəbi şəxsiyyət kimi verməliyik. Deyir də, deyir ki, bu oğuznaməyi Dədəm Qorqud gəldi, düzdü, qoşdu. Bu ki, bu oğuznaməni düzüb, qoşub da yaradıb Dədə Qorqudu. Bunun müəllifidir. Bunun müəllifidir. Bu ədəbi şəxsiyyət kimi bunun arxasında müəllifdir. O baxımdan biz Dədə Qorqud kimi bir ədəbi şəxsiyyəti, Aşıq Qərib kimi ədəbi şəxsiyyəti, indi gələn söhbətlərimiz olacaq, Dədə Kərəm kimi. Ki, bizim o kərəmlə bağlı nə qədər söz söhbətlərimiz var. Belə ədəbi şəxsiyyətləri itirməməli. Onlar da qurbanilərin, Abbas Tufarqanlıların, Xəstə Qasımların cərgəsində yer almalıdır. Bugünkü verilişimizdə də bir məqsədimiz o idi ki, aşıq qərib söhbəti təkcə bir dastan söhbəti deyil. Burada bu sənətin arxasında bir şəxsiyyət var. Onun adınla bağlı sözlər var, şiirlər, qoşmalar, saz havaları var, ifaçılıq var, onunla bağlı bir aşıq mədəniyyəti var. İstəyirik bunu bugün çatdıraq və sizin sayənizdə.
Mərəm müəllim, bu Aşıqqərimin biri var ki, bir neçə sözlərini əzbərləyirlər, oxuyurlar, amma o dastanı bilmirlər, onun daxilini, onun mahiyyətini gərək dərk eləyəsən. O bir şeirində, indi inşallah onu oxuyacaq, deyə, dün gecə, dün gecə Hələb şəhərindən Durban yollara düşdüm də gəldim. Sitqinə çağırdım Şahlar Şahını, Mövləmdən bir badə içdim də gəldim. Axı bu Təbrizdə bu rəsul uydu. Bəli. Bu, orada bunun şeiriyyəti yox uydu. Axı nə vəziyyətlə gəlmişdi? Borc əlindən qaçmışdı. Badə içəndən sonra haqqın himayəsinə keçdi. Axı bu Badə İsifdir. Bəli. Buna ilahi tərəfdə Helmi dərəzəsində, Helmi dəryasından içmiş aşqlardandır. Tamam, doğrudur. Bunlar əfsanə deyil, əsatir deyil. Ona görə deyir, haqqın badəsini içdim də gəldim. Haqqın badəsini içdim də gəldim. Haqq aşığı oldu və bundan da artıq mərtəbəsi fərqləndi. Rəsulluqdan da çıxdı, oldu aşıq qərib. Söhbətimizi davam elətdirəcəyik, ustad. Gəl, bu yerdə bir saza müraciət edək. Saz bizə qəribdən bir xəbər versin. Bizim gənc aşığımız Elburu Hüseynov, onu Ozan aşıq müsabiqəsindən bizim saz sevərlər yaxşı tanıyırlar. İrəvan çuxurundan qəribdən bir söz oxuyacaq. Balabançımız Elxan Məmmədov da onu müşayiət eləyəcək. Buyur Elburuz. Thank you.
biçare qalbi yaxşı nü gözlər qayadan almay qayadan alır. Çox sağ ol Elbrus. Ustaddan bir qiymət alaq sənin İrəvan çuxuruna. Niyə deyirəm? Bu Hüseyin Cavandan gələn bir ənənədir və İrəvan çuxuru oxumaq boyuna puluna yazılıbdır Aşıq Maiz Gəncəlinin, çünki onun ustadından gələn bir havadır. Ustad özü də İrəvan çuxurunda çox. Sağ olun, Məram müəllim. Bizim bu cavanlar ki var, mənim deməli belə gümrah olmağım, ondan sonra sözümün, dilimin biraz uzun olmağı, mən bunlardan çox razıyam. Mən bunlar Gəncəbasar Aşıqlar Birliyinin üzvüdürlər. Özə festivalda da çox gözəl, həmişə elə mənim ustadım da yanımda onda mən ürəkli olardım. Mən bunlardan çox razıyam, özə gələcəkdə çox gözəl olacaq inşallah. İnşallah, yaxşı bir gənclik gəlir. Bəli, mən bunlara... Keçən dəfə də mən burada gördüm Aşıq Əfqan, Talih, Şöhrət. Şöhrət də çox gözəl ifacıdır. Elbrus, yəni yaxşı bir nəsil gəlir. Belə baxanda umut verən bir... Bu üç nəfər ki var, Şöhrətdir, Talihdir, bizim Elbrusdur. Bəli. Bunlar bir silsilə, özə bunlar həmişə mənə uğruyurlar. Yaxşı mənada. Bir yerdə, bəli, bir yerdə oxuyan kim olsa gəlirlər xəlbəti. Mən Şöhrətdən də razıyam, elə o Talihdən də, Elbrusdan da, bütün zaman aşıqlardan. Amma bu sənət elə bir sənətdir ki, ha, biz bu sənəti ustadlardan öyrənmişik. Sən də ustaddan öyrənmişik. O cümlədən Aşıq Qəribi də ustadın sinəsindən oğurur, o yatır bu kişinin sinəsində. Sağ olun. Təşəkkür eləyirik sənə. Sağ olun. Ustad, siz dediniz, mən bu söhbətə bir də qayıtmaq istəyirəm. Qərib təqribən... Neçə günlük dastandı köhnə ustadların sözündən? Onlar axşam deyərdilər. 5 axşamlıq, 3 axşamlıq. Məsələn, Abbasa deyirdilər 20 axşamlıqdır. Burada neçə axşamlıqdır və neçə qatar söz var içində? Deməli, Məhərrəm müəllim, bu ustadın nitqindən, danışığından, suxəmbərindən asılıdır. Aşağısı və yuxarısı. Ustad var ki, məsəl üçün, Abbası bir gün içində qutarır. Ustad da var 20 günü. Amma ustad da var ki, onun... Məhəllələrə deyirdilər, qollara deyirdilər də. Məsələn, Koroğlunun neçə qolu var, Abbasın da küçələri var idi. Bizə ustad deyirdi, Abbas 9 küçədir. Aşıq Qəribi də, Aşıq Qəribi də, hər aşıq danışanmaz. Allah rəhmət eləsin Kamandara. Aşıq Kamandar çox gözəl, natiq aşıq idi. Gətirdi o mərhələdə, o devirdə ki, Aşıq Qərifdən bir neçə episodlar danışdı. Ondan sonra... Bu Aşıq Qərib elə bil təzdəndən Aşıq Qəribə bir dənə büs qoyuldu. Başladılar, gəldir mənim yanıma. Toyda şirin oxuduğum yerdə Aşıq Maiz deyirdi. Hər şeyi bilirsin, Aşıq Qəribdən deyirdim. Valla Aşıq Qəribi biz üçüncü örgəndiyimiz dastandı. Bəli. Yəni Aşıq Qəribi danışmaq olar, üç gün sərbəst danışmaq olar. Rəhmətli Kamandar Azərbaycan televiziyasında onu uzun bir silsilə ilə danışır. O xırda xırda idi. Yəni, o da Adastan axşamları kimi gedirdi. Bəli. Cəmiyyətdə də çox böyük məhəbbətlə qarşılamışdı. Çox gözəl, çox gözəl. Bir çox ifalar elə ondan sonra populyarlaşdı ki, qəriblə bağlı Kamandarın ifalarını burada Qədir Şünaslıqla xatırlamalıyıq. Köhnə mədislərimiz kimi olsa, köhnə mədislərimiz kimi. Bəli. Üç günə artıq yox. Qərifdə şeirlər var. İndi qərifdə elə bizdə şeirlər var ki, o nə yazda var, nə bozda var. Gələk o ustadları gedək biz qəbirdən çıxardaq, torpaqdan da bir şey almaq olmur ki, axı. Gələk vaxtında gələk. Köhnə ustadlarla söhbət eləyəndə o fərqləri görürdüm. Mən təqribən bir xeyli ustadla söhbət eləmişəm və bunun bir 7-8 variantının olduğunu gördüm. Dastan bir 7-8 variantdadır. Amma onun bir ana variantı var ki, sizlər söylüyürsünüz, o daha mükəmməl və ana variant olaraq, yəni ana mətn olaraq onu qəbul eləməliyik. İndi Hələb şəhərində Türkiyə Sultanlığının vaxtında orada şeirləri var. Nazlı Yardan namə gəldi, gəldi varayım gedəyim. Dilin özü də varayım gedəyim. Gözlərim yaşından doldu, doldu varayım gedəyim. Bəli, həmin dövr edəbilir. Həmin mühidə uyğunlaşıbdır, sultanın qəlbinə girifdə axı bu. Tamam, doğrudur. Ta bu qərib elə belə... Bu 16. yüzilliyin ortaları da, haradasa 1550-lərdir. Orada Hələb Paşasının türk olduğu dövr 1550-lər dönəmidir. O dönəmə rast gəlir. Bu, o demək ki, 16-cı əsrin aşığıdır. Özdə Hələbdən gedib Təbrizli bir Azəri oğul, gedib orada Hələbdə sultanın gözünün işığı olmaq, hər cuma günündə meydanda meydan asıb, bütün Hələb şəhəri onun söhbətinə gəlmək, yığışmağa, devran eləmək. Bir də aşıqmayız, biz bugün Hələbə elə baxırıq ki, elə bil Hələb başqa bir yerdir. O zaman bir türk vətəni kimi idi.
Türkmenler orada çox idi bizim yani soydaşlarımız ve onların üstünlüğü var idi. O mənada öz doğmalarının yanına gedirdi. Necə Paşanın yanına gedən kimi oradaki el cemaat da onun doğmaları idi. Tiflis, Təbriz, Hələb bu məkan bir Azərbaycan coğrafiyası kimi, bir vətən coğrafiyası kimi o aşığın əlinin ovcunun içərisindeydi. O bir vətən coğrafiyası içərisindeydi. Elə Nəsimi də o gəldi. Şübhəsiz elə Nəsimi də o səbəbdən. Mən Məkkədən gələndə Nəsiminin orada türbəsini ziyarət elədim. Tamam doğrudur. Deyirəm ustad, Paşadan danışdıq, Hələbdən danışdıq, Qəribdən danışdıq. İndi qoy bir görək Paşanın yanına Qərib getdi, çıxdı Şahzənəmə nə oldu? Nə keçdi? Bu məclis Şahzənəmsiz ötüşməz. Bəlkə Şahzənəmi çağırım. Qoy çağıraq gəlsin Şahzənəm. Könül Bayramovanı çağırmışıq. Səni Şahzənəm yerində gördük. Sən indi sazla çağır görək Qəribdən nə xəbər gəlir. Hələ paşası qəlbi geri göndərir, göndərmir. Buyur Osmanlı divanisi. Çox təşəkkür edirik sənə, var olasan. İfa başlayan kimi elə ustad burada dedi ki, maşallah barmaqlarına. Ustad, nə qərara gələ bilərik? Şahzənəm çağırdı, Qəribdən bir xəbər gələr, gəlməz. Gələr inşallah. Gələr inşallah. Elə gözəl çaldın ki, inşallah gələr. Təşəkkür edirik. Aşıq Mayıs, bu Aşıq Festivalında da sizi gördüm. Bayaq söhbət edəndə ona görə deyirəm ki, bu gənclər məsələsinə görə. Çox gözəl Gəncə Basar aşıqlarının ifası oldu. Elə orada Müxəmməslə də yekunlaşdırdınız. Bütün belə rəmzi şəkildə aşıqlığa bir qapanış mərasimi gətirdiniz. Sizə də yaraşırdı elə. Mən gəncləri gördüm və o mənada deyirəm ki, bu gənclərə bu irsi aşılamaqda çox sizin yeriniz var, dəyəriniz var bugün. Qəribi necə havacatlarınla, sözlərinlə, yerli yataqlı bu işi nə şəkildə qura bilirsiniz? İndi dastanları öyrətmək, məsələn, Qərib sırasından olan dastanları öyrətmək işi necə gedir? Məram əlim, bir dənə belə gözəl söz var. Hara geçsək, ustadlara müraciət eləməsək, əlimiz boş olar. Bəli. Könül qulluq eylə kamil ustada, ustad görməyənin işi xamda. İşi xam qaldı. Əqilli dünyada
danendeler çöştü dünyadan, yerinde bir neçə əqlişəm qaldı. Bu iki misra ilə mən razı deyiləm. Amma ikinci misranı, o iki misra ki, Hasan Beydim var ha. O məndən ötəri böyük bir idealdır. Tamam, doğru. Könül, qulluq elə Kamil ustada, ustad görməyənin işi xam qaldı. Yəni ustad görmək lazımdır, şərtdir. Gərək ustad görə. İstəyirsən Kamil ustad olasan, qul ol ustanın qal qabağında. Var olun. Gərək ustada qulluq eləyəsən. Biz birdən-birə, məsəl üçün, universitetdə qutarardıq, institutda qutarardıq, amma xeyr. Bu sənət elə bir sənətdir ki, bunun bir ustadı var. Gərək o ustadın yerişi də, danışığı da, havacatı da, oxumağı da, ustad nə qədər səsi yorunuq da olsa, səsi işləməsə də, elə bir bəzəh vurur, memar deyirlər buna. Bəli. Əmir Xosrov Dəhləvi ilə Nizami Gəncəvinin, Əlişir Navainin bir qəşək gözəlləməsi var. Ha. Yəni, Nizami qurdu Əlişir Navai, buna nə qayırdı? Xosrov Dəhləvi gözəllik verdi. Biz nə qədər gözəl olsaq, partlayaq, oxuyaq, şaqqıldayaq, ustanın o 50 nizamı var ha, o fuqan ha. Bəli. O fuqan olmasa, qeyri mümkün. Çox gözəl bir söz dediniz. Yadıma düşdü, Allah rəhmət eləsin, Murad Niyazlı ilə Şəmkirdə bir dəfə söhbət edirdik aşıqlıqdan. Bu dedi ki, aşıqlıq çox çətin bir elmdir. Mən dedim, çətin bir sənətdir. Dedi, yox oğul, aşıqlıq elmdir, özdə çətin bir elmdir. Bəli, bəli. Yəni, o mənada sizin dediyinizdə bir haq var ki, ustadlardan öyrənmək. Ustadlar dedi, ona görə deyirəm, keçən dəfə bizim dostumuz, bizim sənətimizin yolunda çox cəfalar çəkən, çox dəyərli işlər görən Zəlimxan Yaqub bu kitabı mənə bağışladı. Bizim verilişimizə bağışladı, bəli, daha bəli. Doğrusu. Musiqi xəzinəsi verilişinə Ozan Aşıq Dünyası kitabını. Bu dünyasını dəyişmiş, haqqa qovuşmuş aşıqlarla bağlı bir xatirə albomdur. Çox 50 dəyər, nəfər bəli, burada kimi o aşıqları mən gətirmişəm bura. Siz deyən ustadların hamısı buradadır. Bəli, bəli. Bax, Dədə Şəmşirdən belə, Qaraçıoğlundan belə, Əsəddi, Mirzədi, Sadıqdı, Talib kişi Dələsgərin oğlu, Zoddu Ağayardı, Hüseyin Bozalqanlıdır, Mikail Azı, kimlər yoxdur burada? Bu kitabın dəyəri bir də oradadır ki, burada dönə-dönə görünür ki, bunlar qərb aşıqları kimi, Kərəm aşıqları kimi, Koroğlu aşıqları kimi, Abbas aşıqları kimi məşhur olublar. Yəni, o ustadlardan gələn püxtəli mənimsiyib özləri ustad olub və sizdən sonraki də... Azı 40 dastan bilərdilər. Bu şəkildə sinələrində böyük bir yatır olubdur. Bu kitab doğrudan çox dəyərli bir işdir və Azərbaycan Aşıqlar Birliyinin ortaya çıxardığı son dövrdə ən dəyərli işdir mənə ilə gəlir ki, bu sırada ənənəni də davam elətdirmək lazımdır. Sabah bunun Milli Kitabxanada təqdimatıdır saat 12-də. İnşallah, yəqin sizdə, bizdə hamımız orada olacaq və bu kitabın təqdimatında da bizim ictimaiyyət saz söz sevərlər görəcəklər ki, nə qədər dəyərli bir iş ərsiyə gəlibdir. Mən də bir redaktor ki, əlimdən gələn əsirgəmədim, indi sağ olsun bunu tərtib elədi bizim qardaşımız Musa müəllim, Zəlimxan müəllimin, Elxan müəllimin çox dəyərli köməyi oldu. İnşallah ki, ustadlar bu şəkildə xatırlanmaqda davam edər. Mən ona görə dedim ki, yəni elə qərib də başda olmaqla ustadların ruhu şad olmalıdır. O şad eləməyin bir yolu da budur. Qayıdaq yenə də gəl saza və meydan ustadın olmalıdır. Mən elə gəlir ki, Aşıq Mais yenə sazınla baş-başa verəcək. Kimlə gəlibsiniz? Bir onu da orada mikrofonun qarşısında bizə deyin. Balabançını dəvət eləyək və bir parça inşallah biz Aşıq Qəribdən dinləyəcəyik və sizin ifanızda öz məlahətli, özünə məxsus kalaretli səsinizlə dastanın bir parçasını bizə çatdıracaqsınız. Sənət yoldaşlarınızı təqdim edin. Mən bu günləri mənim şagirdim, mənlə bərabər elə hər meydanlarda Aşıq Rasim Qayıbov və mənim balamançım 41 ildir Elxanla, Zaməddin Məmmədovla 41 ildir bir yerdə çalıb çağırırıq. Lap hər ikimizin cavanlığımızdan, bunun atası çox gözəl balamançı olub. O da mənim ustadım, havacat ustadım Aşıq Zeynalın balamançı olubdur. Mən bu günləri bütün xalqımız adından öz minnətdarlığımı bildirirəm Azərbaycan televiziyasına və Məhrəm müəllim sizə ki, bu istedadların üzə çıxmağında sizin çox böyük haqqınız var. Bəli, o yerdən ərz eləyək ki, Şahsənəm xanım ki, namə göndərdi Xoca Kazımdan. Başına mən dönüm gülüzülü Xoca, harda görsən, sən qəribə de gəlsin.
Nə gündüzüm gündüz, nə gecəm gecə, harada görsən sən qəribə dəcəlsin. Xoca burda qızım, mən xoca adamam, tacir adamam, malım, dövlətim harada gedərsə orada bazar açaram. Əgər mənim bu naməmi aparsan, bənnə olub sınıq könül yaparsan, ya Misirdə, ya Hələbdə taparsan, harada görsən sən qəribə dəcəlsin. Dedə bala, bu tələsməyin mənası nədir? Qızıl gülü dəstə-dəstə dərərlər, dəribən pünhan yerdə sərərlər, şah sənəmi şahbələdə verərlər, harada görsən sən qəribə dəcəlsin. Dedə bala, bir-birinə gedəcək, bir-birini alacaq, mənim nəyimə lazımdır, sən kimsən? Adım şah sənəm də ağaca qutanam, hayam da qalmayıb sizdən utanam, qiyamətdə ətəyindən tutanam, harada görsən sən qəribə dəcəlsin. Belə deyəndə xoca həddindən artıq qəmcülləndi, dedə balan da olsun Allaha, malda, dövlətdə nə qədər ziyan eləsəm, bunu aparım əmanəti sahibinə çatdırmalıyım. O ki, Xoca Qarsdan gəlib Misirə, Misirdən Hələbə, Hələb şəhərində belə baxanda gördü ki, bəli, cumanın günüdür, cumada müsəlmanlar alver eyləməzlər, meydanda bir aşıq düşəndən əlində elə bir şirin söhbət, nitqinlə, avazla, Xoca dedi elə, burada bir balaca qulaq asım, cəmaatın da yığılan vaxtıdır, bəlkə elə burada o qərbi də tapdım. Arada şirin-şirin söhbət arasında Xoca aqil idi, belə baxanda gördü ki, mən qəribəm deyir, aşk qəribəm deyir, deyən, dedi sən öl elə, namənin sahibi də bu adamdır. Naməni verən vaxtı deyərlər, Xoca baxdı ki, dövrən yığılan vaxtı həmi bir neçə para verib, həmi də ki, nə qardı, məhtubu qoydu. İndi orada götürsün görək, nə təri deyək, nə tərəfindən ərz eləyək, biz deyək işlənlər, xoşbaxt olsun. Təbriz Ümeyyətindən! Mən yarımdan aralıyam. Süpermanda gedən bülbül, Süpermanda yatan bülbül, Ötmə bülbül, mən qəribəm, Layla balam, oy dərdi qalı. Bu, bu bülbüldən danışır. Alsın o birisi bəndirir. Çalar mı gəmsəyir?
Tiflis, könül heç olar mı qəmsiz? Dözəmmirəm şahsənəmsiz, ötmə bülbül, mən qəribəm. Dedi, ay bala, sən hansı qəribsən, mənim əlimdəki namənin axı cavabını gözləyirəm. Alsın dubarə o birisi bəndiri. Namı xocarı verbəhdə olsun. Söhbətimizin ardı var inşallah. İnşallah. Çox təşəkkür edirəm. Var olun ustad. İnşallah davamını da bir qədər sonra bir aşıq nəfəs alsın. İnşallah. Ondan sonra davam eləyəcəyik. Çox gözəl də bir duyetiniz yarandı. Maşallah Rasim yaxşı dərs alıb ustaddan. Mərəm əli, bu sənətdə bir iş var ki, əgər ki iki ustad, əgər deyir ki mənim şagirdimdirsə də, o ustadı başa düşməsə, bunu şəhərlə ustadlığı bilinə bilməz. Gərək usta burada ağzını açanda, mağarın başında ya mədisin bir yerində şagird onun yanında, axı neçə illərdir ardıcıl buna qulluq eləyibdi. Bəli. Yoxsa ada görə, sana görə deyirlər, mən filan kəsin şagirdi olmuşam. Filan kəs mənim ustamdır. Usta şəhərlik burada bilinməlidir. Tamam, doğrudur. Duyetlər gərək bir ola, nəfəslər bir ola, səslər bir ola, zəngulələr, zillər, bəmlər. Yəni ki, bax, əsas ustad budur. Ustadlıq biz belə görmüşük. Mən ustadlarım yanında belə olmuşam. Mənim 14 ildir ki Rasim mənim yanımdadır. Dərs alır. Dərs alır. Bu günlərdə deyirəm ay bala, get şillə gücünlə, deyir ay üstə yox. Ha bax sən sazı qoyarsan onda da mən ayrılacağam səndən. Onun mən çox razıyam. Sədaqətidir. Sədaqətidir. Bəli, bəli. Həm sənətə sədaqətidir, həm ustada sədaqətidir. İnşallah elə sənət də onun o sədaqətinə görə onunla ömürlük yoldaşlıq eləyər. Elə bu zamanlar da məni yaşadan, məni cavan saxlayır. Şübhəsiz. Şübhəsiz. Siz ifa eləyəndə mən bir qəribə şey hiss elədim özüm üçün. Qəribədir, onu başqa ustadlarda da görmüşəm, rəhmətli Kamandarda da görmüşəm, Əkbər Cəfərovda da görmüşəm. Bu dastanı danışırsınız o hissədə. Mən görürəm ki, siz dönüb olursunuz aşıq qərib. Aşıq Mais yoxa çıxmışdı orada. O özünü nə cür bir anda çevirir, qərib olur aşıq. Bilirsən, Mərəm müəllim, siz özünüz alimsiniz, gözəl, bu sənəti gözəl bilirsiniz, folkloru da, ədəbiyyatımızı da. Hər bir surətə aşıq obraza girməlidir. Kərəm kimi yanmalıdır, qərib kimi həsrət çəkməlidir. Çoroğlu kimi nərə çək? Abbas kimi, məsəl üçün, pərinin qabağında, şahın qabağında inqilab eləməlidir. Çoroğlu kimi nalə çəkməlidir. Aşıq ki obraza girə bilmirsə də, o quru olur, suni olur. İndi bizim böyük aktyorlarımız var idi. Elə bilirdin ki, doğrudan deyirdin elə özüdür. Amma çıxanda səhnədən görürdün ki, bir cılızca bir insandır.
Amma bu Ədalət Nəsibovs dediğiniz yadıma düşdü. Mənə bir yaxşı şey danışmışdı, söhbət danışmışdı. Deyir ki, bir məclisə getmişdik bir dostumla birlikdə. Mənə dedilər, bir qəribdən bir şey danış. Deyir, mən danışdım, bir müddət sonra deyir, hər şey yadımdan çıxdı. Bu yoldaşla gəlmişəm, yaxın adamım da, ətrafımdakılar. Elə döndüm, oldum, deyir, qərib bir də deyir, başımı qaldırdım ki, cəmaat təsirlərini bağlayır. Baxdım, bu mənlə gələn də ağlayır. Dedim, bədbaxt oğlu, sən niyə ağlayırsan? Dedi ki, mən elə bildim sən qəribsən, bu saat elə Şahbələt səni öldürəcək. Gör, nə qədər canını yaradıbdır, siz deyəndir. Mən özür istəyirəm, bir balaca episod deyəcəm. Göysədən bir aşk qəmbər var idi, bununla bərabər bir mədəsə getdik. Bu Kərəm dastanından mən bir balaca episod danışdım, gördüm, cəmaatla bərabər bu da ağlayır. Dedim, ay qəmbərəm, sana olub. Dedi, bala, elə mi danışdın ki, mən dağlamayam. Elə bilir, elə Kərəmsən. Ədalət Nəsibov. Bu saat yeganə dünya miqyasında saz çalmağı bir yana. Yeganə ustaddır. Onun sinəsində, onun sinəsi dolu. 5000 barmağına umud olub. Bilir. Bəli, umudu, barmağına umud olub. Elmsiz, o bir saz çalanlar deyil mi de ölür. Kamil ustaddır. Bəli. Mən şəxsən bu saat, məsəl üçün, ədalətə arxeynam. Sabahlar mənim bir darım olsa, ya məsəl üçün bir ehtiyacım olsa, ona müraciət edib. Telefonda deyirəm ki, ay lələ, filan dastan nətər idi, filan yer yadımdan çıxıb. O saat fikirləşmədən, deyir, budur. Aşıqlıq onda biraz haq vergisi kimidir. Çox gözəldir. Məsələn, qəribi elə deyir ki, baxırsan ki, bir bulaq kimi çağlayıb gəlir. Kərəmi elə deyir, baxırsan ki, bulaq kimi. Siz ustadlar var olasınız. Çox sağ olun. Yəni, indi ustadlarımız azalıb da, amma yenə olanlara da min şükür deyək. Biz bir daha qəribə müraciət eləyək, Elbrus gənc aşığımızı dəvət eləyək. Çok yüngül şəhərli havasından, aşıq qərib dastanından yenə bizə bir parçanı, yəni bir şeiri, bir mahnını ərmağan eləyəcək. İnşallah ona qədər mən tamaşaçılarımıza və dinləyicilərimizə bildirmək istəyirəm ki, bizim verilişimiz canlı şəkildə efirə çıxır və 510-86-32 saylı telefonla bizimlə birbaşa ünsiyyət qurmaq mümkündür. Aşığımız meydana gəlibdir, onun, meydan onundur. Yüngül şəhərli.
Çox sağ ol, çox gözəl ifa elədin. Bu Abbas Gülgəzdə Abbas Dərbəndi tərif eləyir də bilirsiniz. Deyir ki, çox soğuk səfadır yolu Dərbəndi. Ayaqalar gəlin tərifin deyim nə əcəb düşübdü yeri Dərbəndin. İskəndər Əli ilə olub bərqar çəkilibdir bir cümlə. Bu da Təbrizi tərif eləyir. Gəncənin də tərifi var. Aşıqlıqda gözəldir. Aşıqlar vətəni Təbriz deyə, Dərbənd deyə, Gəncə deyə, Bərdə deyə. Deyil, indi mənəm. Mən qaribəm, indi tərif eləyirəm. İndi mənəm Rüstəm Zalı Təbrizi. Nə münasibətlə deyir usta? Nə münasibətlə deyir bu belə? O da deyir ki, məsəl Abbas. Mən Abbasam yollar üstə duraram, cahalaram, cah boynumu vuraram. Dəli becan, sana bir ox vuraram. Ki ver ha. Bəli. Yəni burada aşığın vətənpərvər olmağı. Baxmayaraq ki, saç salır. Yeri gələndə həm pəhlivandır. Bəli. Coğməhtdir. Aşıq Ələsgər deyir ki, həm aşığam, həm Abdalam, həm dərvişəm, həm dəli. Canım gözəllərim yol qurbanı. Bəli. Yəni aşıqlıqda doğrudan bu mərtəbələr çox özünə məxsusdur. Və burada bu şehirdə də gördük. Hər kim istəyirsə qəvvazım olsun, bəhr mühitlərin dəryası məndə. Firon tək döş atan meydana gəlsin. Şu evin Musanın əsası məndə. Doğrudur. Hamısında var. Şəmkir Rüseyində var. Bozalqanlıda var. Bütün böyük aşıqlarımızın hamısında var. Bu şehir bir də niyə diqqətimi çəkdi? Bu Tiflisi də görür, Təbrizi də görür, öz Təbrizli idi, Hələbi də görür. Qayıdır Təbrizdən yapışır, vətən eşqi onu Təbriznamə dedirdir. O mənada mən dedim ki, fikir verdiniz bu Təbrizlə bağlı. Rəhmətli Hüseynəmi də deyir də, sarılıb boynuna bir körpə sayaq doyunca hüsnüna baxaydım Təbriz. Sən olaydın bir dağ, mən də bir bulaq, şir haşır qoynuna naxaydım Təbriz. Kəsəydim şahların ömür bağını, çəkəydim köysünə hicran dağını. Əllat dıqılıncaq. Hüseyin Cavan deyir bu sözləri, bəli. Xain gözlə sənə baxan yağını yandırıb ateşə yaxaydım Təbriz. Elə Təbriz başı bəlaldı, amma oradan elə iyitlərim, elə şairlərimiz, aşqlarımız, hər vətəndaşı, özü çox böyük bir aşıq idi. Çox böyük bir aşıq idi. İnşallah zamanı gələndə bir dəfə verilişimizi ayrıca Hüseyin Cavanın xatirəsinə də həsr eləmək bizim niyyətimizdir. Allahın köməklə eləyəcəyik onu da. Böyük bir ustadı idi. Böyük bir ustadı idi. Unutmamalıyıq Hüseyin Cavanın gecəsini keçirək. Şübhəsiz. Ustad, bu aşıq qərib dastanını ustadlardan ki, siz mənimsədiniz və inşallah cavanlara da öyrənirsiniz. Bunların görürsünüz, teatr həlli də var, opera var aşıq qəriblə bağlı. Siz Aşıq Qərib operasını və Aşıq Qərib dastanının arasında bir uyğunluq görürsünüz də şübhəsiz. İndi bilirsiniz, orada böyük bəstəkərlərimiz, gör Aşıq Qərib nə cür şəxsiyyətdir ki? Bəli. Leyli Məcnun, Əsli Kərəm və Aşıq Qərib. Öz də bir xarici bir Tamam, doğrudur. O dahiyana şəkildə onun əzəmətini duyubdur. Bizim bir zəngimiz var, söhbətimizi davam elətdirəcəyik. Bir zəngə qoşulaq. Alo. Eşidirik sizi. Bəli. Hər vaxtınız xeyir, Məhrim Məlim. Zahid Alakollu da sizin arahat eləyən. Aşıqların 4. qurultayın nümayəndəsi. Bəli. Mən indi hal-hazırda 220 nömrəli marşrutda avtobus sürücüsüyəm. Boşmuşam radyonda, cəmaat bulaq atır. Sağ olun, var olun. Cəmaatımıza da salamlar. Sağ olun, sağ olun. Eşidirlər. Sənişinlər adından da sizə minnətdarıq eləyirəm. Var olsun. Çox sağ olun ki... Arayıb axtarı, baxır ki, Məhrəm, üzr istəyirəm, May Sadıqovu gətirmişsiniz studiyaya. Biz Azərbaycan Teleradio şirkətində çox minnətdarlığımızı bildiririk. Var olun, var olun. Çox sağ olun. Aşıq Qərib dastanı bizim incidir, şedevrədə. Yəni, ayaq üstü gəzən ensiklopediyada Aşıq Mayıs, Aşıq Ədalət. Onları tez-tez dəvət eləsən, daha çox məmnun olardıq. Verdiyiniz dəyərə görə çox sağ olun. Geniş ürəyinizə görə çox sağ olun. Və bizi dinləyənlərin hamısına da bizdən qucaq dolusu salamlar çatdırın. Həmişə bu cür sazlı, sözlü söhbətlər qismətiniz olsun və həmişə qulağınıza saz sədası, aşıq çal çağırı gəlsin. Təşəkkür eləyirik. Fikir verirsiniz, bir yoluna gedir, dinləyirlər və doğrudan da bu musiqi xəzinəsi verilişi efirə çıxandan, yəni istər televiziya həyatı, istər radio həyatı olaraq çox canlı bir həyat keçirir. Məlum, xəzinədə nə olar? Xalq da doğrudan çox məhəbbətlə qarşılır. Xəzinədə nə olar? Xəzinədə siz kimi incilər, xəzinədələr olar, cavahir olar. Də xəzinə elə belə söz deyilir ki. Var olun, təşəkkür edirik. Mən də o tamaşaçılara, o dinləyicilərə öz minnətdarlığımı bildirirəm. Çoxları belə hərdən deyir, ustad yadındadır. 67-ci ildə mənim toyum eləyibsən. Baxıram ki, axsaqqal bir kişidir. Deyir, oğlumun da toyunu sən eləyibsən. Maşallah, amma siz yaxşı qalıbsınız. Axı, məni gümrah saxlayan xalqımdır. Bu sənətdir məni gümrah saxlayan. Sizi kimi qədir bilən
alimlerimizdir məni. Bu devletimizin gözəlliyi, bu qiymət verməyi elə hesab edin ki, inandırım ki, bəlkə mən 60 yaşında, 65 yaşında bir aksakal kimi yox. Mən özümü bu saat 25 yaşında zaman kimi hiss edirəm. Oxumaq, sadın harasında desələr, barmağını qoysalar oxuyuram. İndi mən deyəcəm birini. Bak, ayaq cəlli oxusun Aşıq Mais. Mənim gözümüz. Meydan onundur. O saz, o da Aşıq Mais. Baş. Ayaq cəlliyindən aşıq imtihan eləyək. Buyursun, ustadımız yenə Aşıq Qəribdən sözlər oxuyacaq. Siz hansı məqamı oxuyacaqsınız o yeri deyin. Deməli, Xoca ki, naməni verdi... Paşaya haber verdiler ki, garibi bir xoca tacir məyus elədi. Çağırdılar paşanın yanına, oğlum, senin kalbine heç kim dəyməz. Sən bir azad bir aşıqsən, sən bir əndəlibsən, elə bir bülbülsən ki, insanların ruhunu oxşayansan. Sən niyə pərişan oldun? Belə baxanda əlindəkini uzatdı, dedi o əlindəki nədir? Dedi paşa dedi, dillə desəm dilim quruyar. And ola Allaha dedi, qərib o cürə suxəndanını, yani cürə sazını sinəsinə basıb, köhnə dədə baba ayaq cəlliylə, buna nəcəbi də deyirlər, buna sulcuzu da deyirlər Təbrizdə, indi götürsün görək nətərdir. İsmətdə bir qızı var idi. Elə neçə ildi, 7 ilin tamamına bir şey qalmamışdı. Dedi ilahi pərvərdigarə, elə hər çalanda qərib söz oxuyanda deyirdi, ya belə bir oğlum ola, ya belə bir kürəkənim ola. Neçə paşalar ki, qızı istəmişdi, vermirdi, amma paşanın könlündən keçən kim idi, qərib idi. Amma qəribə, qərib haqq qaşığı idi. Hiss elədi. Qəriblikdir mənə tikən, Qurbət eldi qəddim püçən, şahsənəmin paşam qızıl gülkən, soldu varayım gedəyim. Dedi ay oğul, neçə aylıq yoldu, 7 ildir sən buralardasan, üzümüz gözümüz sana ayrılıb, sana öyrənibdi. Dedi qulaq as paşam.
Şəhri və məzəlbaşdan ayrıldım qohum qardaşdan. Yolum düşsə dağdan daşdan paşa yol duvar ayım gedəyim. Yarım məni çağırıbdır. Odur ki, qərif getməkdə olsun, dastan hələ çox böyükdür. Çox sağ olun, ustad, var olun. Amma o qədər gözəl danışırsınız ki, adam dastanın bitməyini istəmir. Siz oturun, mən bir şey deyəcəm, istəyirəm ona bir aydınlıq gətirək sizin. Bu Aşıq Cəlil olub da, bilirsiniz, Dərələz mahalında Sallı Cəlil. Bu Cəlili havaları da onun havalarıdır. Mən bir özümün müşahidəmi demək istəyirəm. Bu Ayaq Cəlili ilə İrəvan Çuxurunun arasında bir yaxınlıq var. Özünüz də görürsünüz. Bu eyni barmaqdan qopmuş havaya bənziyir. Əcəba, İrəvan Çuxurunu da Aşıq Cəlil yaratmıyor. Elə bir eyni barmaqdan qopmuş havalardı. Mən rəhmətli Ağayar Əmirdən Aşıq Ələtçiyərin şagirdi Zoddu Ağayardan eşitdim. Deyir, o həmişə deyirdi, sözü məndən havanı Cəlildən öyrənir. Bəli. Bəşirin toyuna... Cəlili yaratdığı havalar çoxdur. Bəşirin toyuna, Aşıq Ələtçiyərin oğlu Bəşirin toyuna, Sallıdan, Dərələzdən Aşıq Cəlili dəvət edib Aşıq Ələtçiyər. Bilirəm onu. Deməli, Əsədə də deyibdi, Nəcəbə də deyibdi. Yəni, bütün şəhərlərinə ki, o Cəlili mən nəyə görə bura gətmişəm? Cəlilin hava-havacatı. Məsələn, baş Cəlili oxuyurdular. O havanın adı Çolanı bəylərdir. Cəlil onu Zəngülüyə saldığına görə, Zəngülay ilə oxuduğuna görə, onun adını qoydular baş Cəlili. Yox, həm də bəstəçi aşıq olduğu görünür. Yox, həm də bəstəçi aşıq. Şəhərli havalarını bu yaradı. Bəli, yurt yeridir, İrəvan Çuxurudur, Süsənbəridir, Ayaq Cəlilidir. Çünki mən gördüm, Ayaq Cəlili ilə İrəvan Çuxuru çox doğma havalardır. Çox doğma havalardır. Eyni yuvadan olan havadır. O səbəbdən də mən deydim ki, eyni barmaqlardan çıxıb. Bunu da Cəlil yaratmış olacaq. Qərb Azərbaycanda İrəvan hövzəsi, o havanın adı məsəl üçün İrəvan Çuxuru. Bəli. Bu İrəvan Çuxuru deyil, İrəvan Çuxurudur. İrəvan xanlığı, Qərbi Azərbaycan. Çox gözəl məlumat verdiniz. Çox təşəkkür edirəm. Bizim bir telefon zəngimiz var, onu dinləyək, söhbətimizi davam edəcəyik. Eşidirik sizi. Alo. Bəli. Salam əleyküm, Məhərrəm. Əleyküm, əsalam. Zəhmət olmasa evdə televizorun səsini azaldın. Buyurun indi, davam edin, buyurun. Aşıq Mahisi də salamlayıram, onun dəstəsini də. Var olun. Çox sağ olun. Eşidirik biz sizi, siz deyin, eşidirik. Aşıq Mahisi. Bu nə oldu da? Alo, alo. Aşıq Mahisi Gəncəbasarda Aşıq Zeynalın şəhərdə kimi tanıyırlar. Bəli. İndi onun duruşu, oturuşu, səhnə mədəniyyəti, ifaçılı qabiliyyəti, torpaqsan yaşasın Zeynalı xatırladır. Hər Aşıq belə bir mədəniyyətlə səhnədə özünü aparmır. Bizə o, heyir ki, Aşıq Zeynal təbliğ olunmur. Heç yada salınmır. Aşıq Mahisindən xaiş edirəm. Bir Zeynalın ustalığı haqqında küzəkçə gəlmə. Bir də desin görə Zeynal devrində, Zeynalın pərdəsində oxuyan aşıq olub olmayıb. Dinləyicimiz, tamaşasımız var olun. Təşəkkür edin. Hiss olunur, sənəti də dərindən bilir. Gözəl aparırsınız. Var olun, çox təşəkkür edirik. Var olun sizə, var olasınız. Hiss olunur, çox yaxşı da müşahidələri var. Yaşından da hiss olunur, təcrübəlidir. Var olsun. Məhərrəm məlim, bu aqsaqqal, mən də burada üzrü görəmirəm, səsindən də tanımaq olmur. Doğrudan da ədalətli bir adamdır. Mən, qardaş, Aşıq Zeynalın bütün nəsli, evladı, qohum əqrəbəsi çəkməyən təəssüfini mən çəkirəm. Hər zaman... Məhərrəm Zeynal böyük ustadlarımın böyük dərgəsində bu kitabda da yer alıbdır, burada şəkili də var. Şəkilini də vermişəm bəli, bura. Bəli. Aşıq Zeynalın pərdəsinə mən aşıq olmazdım, mən şəhər uşağı olmuşam. Məni iki aşıq aşıq elədi. Bir aşıq Zeynal, bir də aşıq Hüseyin Cavan. Onlara baxdım, onlara həsəd apardım, onların eşqinlə də mən aşıq oldum. Aşıq Zeynal həmişə yaşayır. Nə qədər ki, mən Aşıq Mahisi Gəncəli var, mənim birliyim var, mənim Azərbaycanım var, mənim şagirdlərim var. Aşıq Zeynalın həmişə, o İrandan belə, Turandan, Türkiyədən belə Aşıq Zeynalın... Sizin ruhunuzda, ləmsinizdə, barmaqlarınızda yaşayır. Mən onun balasıyam, mən onun şagirdiyəm. Maşallah, dedi ki, oturuşu da bənziyir. Bəs burası çox gözəldir. Üstadın adını çəkdiyinizə görə mən sizə çox minnətdarım bildirim. Cəmi ustadlar Allah rəhmət. Var olsun, tamaşaçımız da var olsun. Gözəl bir aqsaqqal idi. Biz bir daha meydana Şahzənəmiz əvəz eləyən bugün bizim gözəl saz ifaçısı qızımız Könül Bayramovanı çağırırıq.
Bayaq sazının sədası hələbə getdi, çatdı. Qoy görək bu dəfə hara gedəcək. Qaraçı inşallah. Parmaqlarının el havası, dərvişi də deyirlər bir çox yerlərdə bu havaya. Buyursun könül kızım. Gəzinti olduğuna görə. Parmaqların var olsun. Sən çalanda Aşıq Mayıs burada dedi ki, o elə gözəl çaldı ki, qərib Hələbdən çıxdı, Ərzurumu qarşı keçdi bu yana. Yəni, qərib gəlməkdədir. Şahsənəmə yetməkdədir, bəli. Təşəkkür eləyirik, var ol, gözəl ifana görə təşəkkür eləyirik. Bizim bir gözəl aşığımız da var idi. Bayaq kəmandarı xatırlayanda o da yadıma gəldi, düşdü. Aşıq Kərəm İncəli. O da qəribi gözəl ifadə eləyirdi. Burada bizim bu Folklor Etnografiya jurnalının bu nömrəsində də onun 65 illiyinlə bağlı bir xatirə yazısı gedib. Bizim gözəl qələm dostumuz Barat Vüsal veribdi. Kərəm İncəli də doğrudan qəribin gözəl ifaçılarından idi. Çox gözəl yoldaş idi. Bir neçə dəfə o da ifa eləyəndə mən görmüşdüm. Çox gözəl müxtəlif məqamları özünə məxsus səslə, özünə məxsus ifa ilə çatdırırdı. Çox düz deyirsiniz. Bu yerdə onu da xatırlamağımız lazım idi. Ruhu şad olsun. İndi qalsa o da bir ustad idi, amma itkidir. Amma biz də qədirşünaslıqla xatırlamalıyıq. Ustad, bizim bayaq bir yarımçıq qalan söhbətimiz oldu. O da oydu ki, aşıq qərib dastanı və opera. Yəni, belə baxanda opera musiqisi, aşıq musiqisi. Opera sənətinlə aşıqlıqda bir yaxınlıq var. Ha. Məsələn, siz orada ifa eləyirsiniz. Mən görürəm ki, aşıq özü bir opera müğənnisi kimidir.
Yəni onunla oxu tərzi, özünü aparması, musiqi ilə müşayiəti və s. Xüsusən də bizim dastanlarımızda niyə Üzeyir bəy Koroğlunu, Əsli Kərəmi, tutalım ki, digər bizim bəstəkarlarımızın əsərlərində də var Müslüm Maqamayev, Şah İsmailiyə, Şahsənə, Qəribi, Aşıq Qəribi, bunları ən müxtəlif adamlar səhnələşdiriblər, operaya gətiriblər. O doğmalıqdandır. Və biz Qliyerin operasında, bəli, operasında da yenə də görürük ki, siz demişkən, əcnəbi bir adam olsa belə, başqa tamam bir millətin nümayəndəsidir, aşıq musiqisini və dastanı necə duyub opera səhnəsinə gətirə bilibdir. Bunun, o, siz bayaq söhbət yarımçıq qaldı. Səbəbləri nədir əsasən, o uyğunluq səbəbləri? Aşıq duyumunuzu bilmək istəyirəm. Molla Cuma deyir ki, aşqlıq Adəmdən izad olubdur. Bəli. O, Adəm atanın nəvəsiyəm mən. Musiqi, musiqi millətindən asılı olmayaraq, milliyyətindən asılı olmayaraq, əsl musiqi insana yatmalı. Ya qərb olsun, bir dili ya şərq olsun. Musiqinin bir dənə dili var. O yeganə dildir ki, ana südünün nə tərkibini heç kim tapa bilmir, musiqinin də tərkibini. Amma musiqini dərk eləyənlər, musiqi şunaslar. Mən bir paləcə episodu nəzərinizə çatdırım. Biz Moskvada bir məclisdə idik. 2-3 həbəş var idi, bu negr, zəncilər var idi. Bir də almanlar idi, nə idi? Bunlar oturub, Erxanla mən çalıb oxuyuram, belə bunlar belə diqqətlə qulaq asır. Belə baxırlar ki, cəmaat oradan bizə də aşıq da pul verirlər, oxudurlar. Bunu bir mən çağırdı, əllaxdı cibinə bir böyük pul verdi. Deyəndə biri belələdi, dedi, bu nə qanır ki, bu nə oxuya? Dedim, yox, bu düşündüyünü siz düşünmüsünüz. Tamam, doğrudur. Dedim, nə oxuyum sizə? Böylə tərcüməsi vardı. Dedim, mən sizin ifanızı dinləyirəm. Sizin çalmanızı həm çalırsınız, həm oxuyursunuz, həm danışırsınız, həm hərəkət edirsiniz. Deyirdi, orada bir dənə böyük kalatika birləşir. Hə, bir teatr var. Bəli, böyük orada musiqili gelir, teatr tamaşa, var orada. Çox gözəl. İndi bizimki aşıqlarımızın rəhmətli Üzeyir bəy, Aşıq İslam Yusubov deyirdi, Qaraçoğlu İvan Məhəmməd Aşıqara deyirdi ki, mən gördüyüm aşıqlar, o ustadlar. Deyirdi, həmişə kənd toylarında, rayon toylarında Üzeyir bəy gedərdi, vaxt belə baxardı. Bülbül Məmmədovlar. Elədir. Gəncədə Bülbül olanda deyirdi. Hər ikisinin yaradıcılığı ona görə çox mühüm rol. Bunlar deyir, bir yerdə gələrdilər. İndi Üzeyir bəy məsəl üçün bir aşıq bir nəfərdir, bir dastan danışır, bir çörək qazanır. Amma birdən Üzeyir bəy görün, həm xalqın qeydinə qalmaq, bir dənə operada gör neçə nəfər orada çörək tamam, yiyir. Doğrudur. Dünya miqyasında. Aşıq tək başına teatrdır da, böyük bir teatrdır. Dedik o elə bu cəmiyyət olsun. Bir o zaman yenidən aşığımıza müraciət eləyək. Sizin yetirməniz aşıq Rasim Qayıbov, Balabançı Elxan Məmmədovla birlikdə görək qəribi nə cür yad edirlər. Hansı hava ilə? Cəlili. Cəlili havasından. Buyursunlar. Sənəmi ki, qərbə buta verdilər, yuxudan ayıldı, saz istədi. Qohum əqrəba yığıldı ki, oğul, sənin dərdin, azarın nədir?
Dübarə telli sazı bağırına basır Qədir Haqdan mən bir dilək dilədim. Şükür muradımı verdi ah mənim. Cuman axşamında cuma günündən ərənlər yeridi nəzərgah mənim götürsün dübarə. Yaşımda gördüm dünya gəmini Bu zalim fələyin sərən zamanə Ya ceyran, ya ceyran Nuş etdim rəyada yeşdim zalimə Ay nuş etdim rəyada Aşkın canım göründü gözüme doğru rahmet doğru rahmet Genç yaşımda gördüm dünya gəmini bu zalim fələyin sərəncamını Nuş etdim röyadan eşqin camını göründü gözümə doğru rah mənim. Camı buta verdiler. Şah sənəmi mənə buta verdiler. İşim oldun onda zikrillah mənim. Çox sağ ol, var ol Cünən. Gözəl ifa elədin. Xüsusən o zil məqamını ifa eləmək elə də rahat deyildi, amma çox rahat getdin, var ol. Təşəkkür eləyirik. Aşıq Maiz, gözəl ifa idi məncə. Gözəl ifadı. Qəribin ruhunu şad elədi həm də. Bir dənə məsələ var ki, doğrudan da biri var ki, əsatirdən danışasan, biri var rəvayətdən danışasan, Biri var əfsanədən danışasan, biri də var ki, şəxsiyyətdən danışasan. Bəli. Axı, şəxsiyyət qərif şəxsiyyətdir axı. Bəli. Biz indiyənə kimi biz onu əfsanələr sırasına, əsatir sırasına, əfsanələr sırasına sallıq. Bəli. Bir Təbrizli oğlunu, bir Türk oğlunu, bir Azərbaycanlı oğlunu özümüzdən kənara atırıq. Bir haqq qaşığını. Haqq qaşığını, bəli. Burada deyir ki, çünki zikir miydi, zikrullah mənim. Həmişə Allahı zikr eləyirdim ki, bəli, ilahi. Mənim, səni zikr elə, mənim sevgilimə çatdır. Tamam, doğru. Həzrəti Xızır da gəldi. Yəni ki, dedik, ged indi bu qərib aşığa kömək elə. Bizim böyük folklorçumuz Məmməd Hüseyin Təhmasibin bu barədə böyük
tədqiqatı var, dəyərli tədqiqatı var Azərbaycan məhəbbət dastanlarına bağlı. Orada bu dastanın coğrafiyasını veribdir. Folklorşünas Səfirə Yaqubovanın da ayrıca bir tədqiqatı var. Onu da burada qədirşünaslıqla qeyd eləməliyəm. Çox dəyərli bir tədqiqatdır. O tədqiqatda da yenə Türkmenistandan belə, yəni Türkistandan belə, İran, Azərbaycan, Anadolu nəhəng bir coğrafiyada Aşıq Qərbin yayıldığı görünməkdədir. Bu elə belə ustad olsaydı, elə belə aşıq olsaydı, bunun yaratdığı bu qədər böyük bir coğrafiyada sənət şedevri kimi yayılmazdı. Bu demək ki, bu elə Abbas kimi, Qurbani kimi, Xəstə Qasım kimi çox qüdrətli bir sənətkar olub. Mənim əlim, mən bir şey nəzərinizdə çatdırım. Biz festivalda olmuşuq, dönə-dönə 5-6 festivalda olmuşam. Türkmenistan'dan aşıqlar gəlmişdi. Şahsənəm qarib, özə belə deyirdi, şahsənəm qaribdən oxuyacaq. Çıxırdılar, sonra Tahir Zöhrə. Bəli. Bunlardan oxuyurdular. Mən bunları deyirdim, bax, siz Koroğlu'dan oxuyurdular. Deyirdi, Koroğlu da bizimkidir. Bəzi aşıqlar incirdi, deyirdi, onların Koroğlu'dur. Deyirdim, bəli. Türk oğlundur Koroğlu. Harada Oğuz varsa, onlar da Oğuzdur. Biz də Anadolu'daki da, Güney Azərbaycan'daki da, biz hamımız Oğuzdarıq. Aşkarı Püşmanda da var, Oğuz türkləriyik. O səbəbdən də tamam doğru deyirsiniz. Onlarda bizdə olması çox təbiidir və bu doğmalığın, ortaq mədəniyyətin işarəsidir, bir də qədimliyin. Bu dastanın, bu aşığın qədimlərə sökənməyinin əlamətidir. O baxımdan çox gözəldir. Ustad deyirəm, bu getdi çıxdı Hələbə, Təbrizə, bütün düzü dünyanı gəzib dolaşdı. Bu mətləbinə yetişməlidir yoxsa yox bu qərib? Bəli, ancaq əsas məqsəd var. Bəyi gətirməyi vaxtıdır deyirəm. Bəlkə qəribi mətləbinə doğru gətirək, sazı götürüb İnşallah. Meydanda bir qəribi mətləbinə yetirməyə başlayasınız. İnşallah. Buyurun, söz sizindir. Fələk var səndən razı qalan, Cəkş deyilə sarxın altını dolan, Sənsən mərd idi müşülə salıb, qatardan daşını atansan fələk. Bu fələk qərbin də başına yeddil oynaşmışdı. Müxtəsəri ki, Həzrəti Xizrin vasitəsilə ki, qərib gəldi, bazar başı deyərlər, ora şeytan bazarı da deyərlər, orada bir isti su çıxar. 9 nümrəli hamam, amma köhnədən eşitmişdim, onu deyərdilər, Xizr bulağı. O Xızırın ayağının altından, atın ayağının altından çıxan bulaq bu günlərdə şəfa verir dünya aləmə. Qərib gözünü açanda gördü ki, şəhərdədir, amma bu şəhərdə meçit minarə ilə əzərlə bərabar kilsələrin zəngi vurulur. Dedi, bəli, bura yar tifrizidir, artıq mən yuxuda döyüləm. Dedi, oğlum, dedi, bir belə bax gör, gələn kimdir? Qərib belə baxanda gördü ki, Heç kim gəlmir. Lələ köçüb yurd ağlayır, dönüb-dönüb yurd, bir də ağlayır. Amma demişdi, mənim anamın gözləri tutulub. Dedi, oğul, dedi, atımın ayağının altından bir xışma torpaq götürərsən, ananın gözlərinə çəkərsən, ananın gözləri açılar. Müxtəsəri aşıq dili yürək olar, atayağı külək. Qərib gəldi o məqama ki, əlinlə qurduğu qarğı mərək şəhərin kənarında Allah heç kimi qərib eləməsin. Şər qarşan vaxtı idi, ehballıcana qapını döydü. Kimsən, ey qapı döyən? Dedi, qəribəm, yoldan ötənəm. Bir kimsəm yoxdur, yuvir, yuvasız quşam. Nərcis xanım arasına dedi, ana dedi, bu səhsdə bir məlhəm var, dedi, ana. Dedə bala, hər yoldan keçənə biz qapasan marqəzci, evdə baş papaqlımız yoxdur. Dedi ana, sənə ant verirəm, dedi Allaha, bəlkə qərifdə qurbət öldə olanların var, qapını açasan. Qərib adı gələndə ananın ürəyi nanə yarpağı ki bəsdi. Dedi, ağızım, qapını aç. Qap açıldı. Qərib içəri daxil olanda əlinlə 7 düyüm vurdu suxəndanı ki, barıdan asılmışdı, hörümçək toz eləmişdi. Əyləşdi. Allah verəndən bir tikə, oğul bismillah dedi, əlhamdülillah. Dedi, ana, dedi, gözlərinə belə baxıram, intizardasan. Dedi, ana, mənim gözlərimdə bir suxəndana rast oldu. O saz nə sazdı, dedi, bala, çörəyini, gecən qalsa, bax, uğruna xeyir gəlsin. Dedi, ana, and ola Allaha, burada heç bir tam da duz da dadmaram. A, bala, araşmağa gəlibsən, ayran içməyə. Dedi, ana, o sazı görəndə mən dəli divanə oluram.
Dedi saz adını səhbə, evimizdə nə var apar ged. Dedi xeyr, sənə ant verirəm o sazın sahibinin canına deyəndə anası dedi Nərgiz xanım, dur dedi qızım o sazı ver. Sazı aldı, tozunu sildi. Oğlum həvəskarsan, yoxsa peşəkar? Dedi vallah bir zamanlar həvəskar idim, indi yaman peşəkarına dönmüşəm. Sazın zilini zil elədi, bəmini bəm elədi, sinəsi üstə müstəkəm elədi. Biz bunu bir yangını sartellə deyəcəyik. Amma bağışsız diqqətlə gözünə belə baxırdı ki, Allah gözlərindən qardaşım qərifdir, canım ana, gözüm ana, ana mən qəribəm qərif, sana qurban özüm ana, ana mən qəribəm qərif, ay bacı mən qəribəm qərif. Bağışsız dedi, ana and ol Allaha qardaşım rəsul oxşuyur bu, qərib oxşuyur. Dedə bala, yad oğlundan qardaş olmaz. Qardaşım olsa, öydə kim yoxdur deyə çox bəlalar çəsdi başım, qürbətə atıldı daşım, görünmür Heydar qardaşım, ana mən qəribəm qərib, dedi ana görsən qardaşım Heydarda dedi. Apala baba bu harda idi, bizim yerlərdən xəbər versin. Bizim yerlər daşda olar, gözəlləri saçda olar, qərib gözü yaşda olar, ana mən qəribəm qərib. Apala bizim yerlərdən yenə danışsın, bizim yerlər yemli olar, quzu yiyər əmli olar, qərib gözü nəmli olar, ana mən qəribəm qərib. Dedi ana, and olsun Allah elə Təbrizin elə o kələybərimizdən danışır, Qaradağımızdan danışır bu. Dedi bəb, indiyənə kimi har deydin, abala, har deydin, bir buna sual ver. Şəxsərəm yanır oduma, ana mən qəribəm qərib. Allah cəm həsrətləri bir-birinə qovuşdursun. Çox təşəkkür edirik, ustad, var olasınız. Çox təşəkkür edirik. Gəlin, əyləşin.
Doğrudan çox unudulmaz bir gün oldu və musiqi xəzinəsinin nəsil elə adına, məqsədinə yaraşan bir ifa oldu və dastan təqdimatınız da əsl ustad təqdimatı oldu. Mən çox təşəkkür edirəm sizə. Gəncədən uzaq bir yolu yaxın eləyib gəlibsiniz. Bugün qəribin ruhunu şad elədiniz, bizim məclisimizi gözəlləşdirdiniz. Sizə də, sizinlə birgə buraya gələn o heyətinizə də mən dərindən təşəkkür edirəm. Çox sağ olun, Mərim müəllim. Biz də Azərbaycan televiziyasına, onun rəhbərliyinə çox minnətdarıq, sizə minnətdarıq ki, doğrudan da bizə çox gözəl bir məqam yaradısınız. İndi dastan belədir ki, dastanı bilənlər də, qıraqdan baxanlar ki, Aşmayət Gəncəli bizə belə dastan danışmayıb. Bu, imkan dairəsindən olan məsələlərdir. Bir parça deyirsiniz. Deməli, dəryadan bir çömçə, yox bir çay qaşığıdır. Yox, amma o bir damcı da dadından bildirir ki, bu ustad bir var ki, bir qavilə xamır xəngəli yəsən, bir də var ki, bir tikəyə quzu kebabı yəsən. Bəli. Mən öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Allah Teala elə eləsin ki, dünyamızda əmin-amanlıq olsun. Allah da dövlətimizi var eləsin. Allah Teala bizim Azərbaycan televiziyasının, onun rəhbərlərinin nə qədər əməkdaşları var, bizə zəhmət çəkənlər var. Onlara mən bir ustad kimi, bir hacı kimi, bir Kəlbəlayı Məşəd kimi onlara dua eləyirəm. Çox sağ olun, var olun. Hər halda aşıq duası müstəcəb olan duadır. Var olun ustad. Biz daha sizə təşəkkür eləyirik və inşallah ki, zaman-zaman biz bu tipli verilişlərimizdə sizin o ustad sinənizdən, yəni sinənizdəki söz yatırından faydalanmağa çalışacaq və siz də Allahın köməyi ilə gəlib burada sinənizdə olan o xəzinəni, musiqi xəzinəsi verilişinə ərmağan eləyəcəksiniz. Biz təşəkkür eləyirik sizə ki, bugün burada bir ustad kimi o mətləbi də yenidən çox tutarlı şəkildə ortaya qoydunuz ki, aşıq qərib, həqiqətən bir haqq aşığı olubdur, tarixi şəxsiyyətdir, onun da qurbanı kimi, Abbas Tufarqanlı kimi, Xəstə Qasım kimi, Ələsgər kimi, Hüseyin Bozalqanlı kimi, Azaflı Mikail kimi, Dədə Şəmşir kimi ustadlar cərgəsində yeri olmalıdır. Mərim, bizə kəlmə olar. Buyurun, əlbəttə olar. Deməli, Aşıq Qəribin Gürdüstanda yar tiflizi deyirdi, Qızıl Gürdüstan yar tiflizi. Aşıq Qəribin ki, orada bu sazı, bu saza hörməti, orada meydanı olmasaydı, bugünkü gündə Borçalı Aşıqlarının belə ustadlı olmazdı. Şübhəsiz. Çox gözəl deyirsiniz. Kamanların son olaraq onu klasik şəkildə ifadə edilməsi binanı kim qoydu? Aşıq Qərib köydən gəlmişdi. Amma Gürcü nə bilirdi? Gürcünün aşığı yox idi. Gürcünün folkloru olsa da ədəbiyyat aşıq folkloru yox idi. Tamam, doğrudur. Gürcülər də aşıqlardan, məsəl üçün Aşıq Qəribdən qidalanan aşıqlar olubdu. Çox aşıqlar olubdu. Bəli, Gürcü aşıqları da olubdu. Mən eşitmişəm, bir adını çəkmirəm. O mənfur qonşularımızdan bir aşıq var idi. Aşıq əbəyin qardaşı oğlu Yervan deyirdi ki, and olu Allaha deyirdi. Əmim deyirdi, qərifdən danışanda dünyanı dağılır. Çox sağ olun, çox təşəkkür edirik, var olun. Bu elə bir söhbətdir ki, bundan saatlarla, günlərlə danışsan söhbət qurtarmaz, nə də sizin gözəl söhbətinizdən doymaq olmaz. Mən bir daha təşəkkür edirəm. Bu, siz bayaq dediyiniz kimi at ayağı yüyürək olar, amma bununla bərabər zaman özü də at ayağı kimidir, yüyürəkdir. Zaman gəlib üstümüzü alıb və bizə növbəti həftənin vədəsini vermək işarəsi verir ki, bir həftə sonra bu gündə, bu saatda, yəni cümə axşamı yenidən musiqi xəzinəsi verilişində biz sizlərlə bir yerdə olmaq, bir məkanda, bir məclisdə olmaq arzusu və ümidi ilə sağollaşırıq. Sağ olun, sağlıqla qalın. Xoşca saatlarda görüşmək arzusu ilə. Amin inşallah. Çox sağ olun.